Hər vaxtınız xeyir olsun, əziz qonaqlar. Dəyərli ziyafət iştirakçıları. Emin bəy, səni təbrik edirəm, qardaş. İlahi sizi xoşbəxt eyləsin. Allah sizin bəxtinizi bəxtəfərlər baxtına yazsın, qardaşım. Neçə-neçə pəncərədən daş gəlir. Neçə-neçə xumar gözdən yaş gəlir. Sevən kəslər Allaha da xoş gəlir. Toyumuzun bəy gəlini var olsun. Ulu tanrım qoy onlara yar olsun. Dostlar, bu şənlik, bu büsat, bu toy kibardır. Bizə babalardan bir yadigardır. Bir qız, bir oğlana bu gündən yardır. Bu qızın günü xoş, bəxti ağ olsun. Bəyin cibi dolu, canı sağ olsun. Necə demin bəy? Samirə, bacım, ayağın sayalı, üzün ağ olsun. Ərəvi sənin üçün bir ocaq olsun. Qaynatan, qaynana görüm var olsun. Bacım bu günlər onların balası olsun. O evdə ömürlük qalasan sən. Sizin bəxtinizi ilahi yazdı. Emin evə gəldi, güləsən gərək. Bacım nə qədəm dil bilsən, yenə də azdır. Qaynana dilini biləsən gərək. Bax ha, Arzu xanımın dilini yaxşı-yaxşı öyrən. Hərçənd ki, deyirlər yer üzündən çətin dil. Ər-arvadın bir-birini başa düşdüyü dildir. Amma bunun da haçarı qaynananda olur, bacım. Ay bu toyun gəlini, öp qaynana əlini. Sənə bir söz desələr, şirin elə dilini. Bacım, dilin şirin olsa, o evdə həm qarayacaqsan, həm yarayacaqsan. Necə deyərlər, vaxt çəkər öz vaxtına, günəş çıxar taxtına. Allah yazsın bəxtinizi, bəxtəfərlər baxtına. Güllər olsun bağınızda, od olsun ocağınızda. Gələnin, körpə görüm, mən sizin qucağınızda. İlahi sizi xoşbəxt eləsin. O nənələr demişkən, oğullu qızdı, çörəkli duzlu eləsin. Allahdan arz edirəm, hər kəsin balasına belə bir toy qismət eləsin. Çünki deyir, gəncliyin ömrü yazdır, yaza gənclik yaraşır. Yazın eşqi ilə döyünən gənclərə ürəkdən alqış yaraşır. Gəlin, bəyimizi, gəlinimizi bu toy, bu izdivac münasibətlə ürəkdən təbrik edək və alqışlayaq. Vallahi mən belə alqış gözləməzdim. Bir belə zalda cəmaata eləşib, alqış çox zəif oldu. Mən deyirəm, siz qulaq asın. Zəif əl çalan əllər pul görməsin. Qardaş, alqış belə olardı. Allah hər birinizə salamat eləsin, var eləsin. Bugün musiqi ilə bu məclisimizi gözəl yaddaşlara, tarixlərə həkk eləməkdən ötəri. Çox dəyərli sənətkarlarımız bu məclisə cəmi olubdu. Hamımızın gözəl tanıdığı qarmon sənətkarı, Əhbər müəllimin rəhbərliyi ilə Qarabağ instrumental ansamblu məclisimizdədir. Və bugün bu məclisimizi gözəl yaddaşlara həkk edəcək, tarixlərə həkk edəcək Arzu qardaşımızın rəhbərliyi ilə Sadiq Foto Studiyası. Və bugün bu məclisi idarə etməkdən ötəri söz mənə həvəl olunur. Mən Məşədi Nahid Şahidoğluna. Odur ki, mən öz adımla, musiqiçilərimiz adından, bəyimiz gəlin bacımızı bir daha ürəkdən təbrik edirik və sözü istərdim musiqə verəm. Çünki Allah təala yeryüzünə 400 adda qida məhsulu göndərib. Ruhları qidalandırmaqdan ötəri bir məhsul göndərib. O da musiqidir. Deyir, musiqi qidadır hər bir bədənə. Əhsən onu gözəl ifa edənə. Mən sözü Arzu xanıma verirəm. Bursun öz gözəl səsi ilə məclisimizə daha da gözəllik qatsın. Çünki deyir, ey bülbül eşqə bəzək qəlbə nur, Arzu xanım oxuyur. Çıxma çəmənə düzə, Arzu xanım oxuyur. Buyurun, Arzu xanım. Çox sağ ol, Nahid müəllim. Mən də bəy gəlinimizə təbrik edirəm. Onları xoşbəxtlik, uzun ömür, can sağlığı arzu edirəm.
İyi oldu.